Real Televiziyasının Rusya bürosu efirdədir. Bugün paytaxt Moskvada Müstəqil Dövlətlər Birliği ölkələrinin Xarici İşlər Nazirləri Şurasının iclası keçirildi və qeyd edim ki, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov da bu iclasda iştirak etdi və nəzərinizə çatdırmaq istərdim ki, iclas Rusiyanın Müdafiə Nazirliyində baş tutdu və iclas ilkin olaraq məhdud formatda baş tutdu və Müstəqil Dövlətlər Birliği ölkələrinə yalnız Xarici İşlər Nazirləri bir araya toplaşaraq bir sıra məsələləri müzakirə etdilər və məhdud formatda baş tutan görüş bir saatdan çox davam etdi. Daha sonra iclas geniş formatda öz işini davam etdirdi və iclasın gedişində bir sıra məsələlər müzakirə olundu və bir sıra sənədlər imzalandı və qeyd edim ki, müzakirə olunan məsələlər sırasında təşkilat formatında o cümlədən hüquq mühafizə və humanitar sahələrdə çox şaxəli əməkdaşlığın dərinləşməsi perspektivləri müzakirə edildi, həmçinin təşkilat ölkələri arasında siyasi məsələlər də gündəmə gətirildi. Bundan əlavə bir sıra iqtisadi məsələlər də müzakirə olundu və bir sıra, yenə də qeyd edim ki, bir sıra sənədlər imzalandı. Xatırlatmaq istərdim ki, İclasın sonunda isə Rusiya Xarici İşlər Naziri Sergey Lavrov və Belarusiyanın Xarici İşlər Naziri həmçinin Müstəqil Dövlətlər Birliyinin baş katibində birgə mətbuat konferansı keçirildi və iclasın yekunları haqqında jurnalistlərə məlumat verildi. Qeyd olundu ki, iclas öz işini uğurlu başa vurdu. Sonda isə xatirə şəkili çəkdirildi. Bundan əlavə nəzərinizə çatdırmaq istərdim ki, Azərbaycan Respublikasının Xarici İşlər Naziri Ceyhun Bayramovun Rusiyaya artıq bugün səfərin ikinci günüdür və səfərin birinci günü Azərbaycan Xarici İşlər Naziri Rusiyanın Xarici İşlər Naziri ilə təşbətəş görüşü keçirildi və görüş çərçivəsində iki tərəfli münasibətlər, regional və beynəlxalq əməkdaşlıq, həmçinin 2020-ci il noyabr ayının 9-unda və 2021-ci il yanvar ayının 11-də 3 ölkə liderinin Ermənistan, Rusiya və Azərbaycan liderlərinin birgə imzaladığı sənədlərin həyata keçirilməsi məsələsi müzakirə olundu bu iki tərəfli görüşlərdə. Həmçinin Qarabağda humanitar məsələlərin həlli, blokadanın qaldırılması və yeni transport yollarının açılması da iki tərəfli əməkdaşlıq, iki tərəfli görüş çərçivəsində müzakirəyə çıxarıldı. Və nəzərinizə çatdırmaq istərdim ki, Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovun Rusiyaya səfəri çərçivəsində həmçinin bir sıra ölkələrin, Müstəqil Dövlətlər Birliyində olan bir sıra ölkələrin Xarici İşlər Nazirləri ilə də görüşü nəzərdə tutulub. Bu saat olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.